Həmçinin bildirmək istəyirəm ki, şirkətimizin UV-Chap texnologiyasının ekoloji təmizliyi ABŞ-ın UL Green Guard sertifikatı ilə təsdiqlənmişdir. UV-Chap texnologiyası zamanı istehsal olunan materiallar daha uzun ömürlü, günəş şüalarına qarşı davamlıdır və rəngləri solmur. Burada təfərrüatlar incə, rənglər isə daha təbii və canlıdır. UV-Chap texnologiyası vasitəsilə biz geniş formatlı çap proseslərini, yəni banner, flex, vinil, dartma tavan, aboy, kətan üzərinə çap proseslərini həyata keçiririk. Həmçinin flatbed UV-miz vasitəsilə səthi düz olan materiallar üzərində, yəni oristiklo, MDF, laminat, forex, dəmir və bir çox fərqli materiallar üzərinə çap etməyimiz mümkündür.